Moldova rumunlaşdırılır. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova bildirib. Onun sözlərinə görə Rusiyada 500 minə yaxın Moldova vətəndaşı yaşayır. Respublikanın prezident seçkilərində və onun Avropa İttifaqına qəbulu ilə bağlı referendumda səs verməkdən ötürü Rusiya ərazisi üçün cəmi 10 min bülleten hazırlanıb. Qərb dəyərlərinə uyğun yaşayaraq demokratik görünən Sandu rejimi 500 min insan üçün bir Moskva şəhər və 2 seçki məntəqəsi üçün 10 min bülleten çap edilib. Bu nə dəyərlərdir belə? Məsələ də budur, həyatın həqiqəti də budur deyə Zaxarova vurğulayıb. Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü qeyd edib ki, Moldovalıların kimliyindən məhrum edilməsi siyasəti onları Rumuniyanın və bütövlükdə NATO ictimaiyyətinin maraqlarına xidmət etmək məqsədi daşıyır. Əlbəttə, Moldovanın rumunlaşdırılması Rumuniya tərəfindən udulması prosesi gedir deyə Zaxarova əlavə edib.